Salam, hər vaxtınız xeyir olsun bir daha. Bugünkü dərsimiz natural ədədlərin çıxılması, bəzən buna deyirlər azalan çıxılan fərq mövzusu. Biz dünən natural ədədlərin toplanmasına aid bütün qaydalarla tanış olduq. Hansı ki izahlar var idi, qaydalar var idi, onlarla sizi tanış elədim. Bugün isə natural ədədlərin çıxılmasına tanış eləyəcəm. Natural ədədlərin çıxılmasını riyazi formada belə yaza bilərik. A minus B bərabərdir C. Burada A bizim azalanımızdır. B çıxılandı. C də bizim fərqimizdir. Deməli, qaydamıza görə azalanın çıxılan çıxırı fərqə bərabər olur. Eyni zamanda onda demək olar ki, azalan nəyə bərabərdir? Çıxılanla fərqin cəminə. Məsələn, bir dənə misal yazaq. Çıxma mənə aid. 120 çıxılsın 70 bərabərdir 50-yə. 120 azalandı, 70 çıxılandı, 50 fərqdir. Onda burada bizim azalanımız nəyə bərabər olur? 50 üstəgəl 70. Yəni çıxılanla fərqin cəminə. Bu bizim birinci qaydamız. İkinci qaydamız. Azalan, çıxılan və fərqin hər üçünün cəmi bizə bəzən verilir. Azalan üstə gəlinsin, çıxılan üstə gəlinsin, fərq. Bunların üçünün cəmini bizə verəndə bu nəyə bərabərdir bu ifadə? Biz dedik ki, çıxılanla fərqin cəmi nəyə bərabərdir? Elə azalanın özünə bərabərdir. Onda bu ifadə bərabər olacaq. Azalan üstə gəlinsin, azalan. O da bərabərdir 2 azalan. Yəni azalan, çıxılan və fərqin cəmi azalanın 2 mislinə bərabərdir. Yəni bunu qayda kimi yazın. Azalan, çıxılan və fərqin cəmi azalanın 2 mislinə bərabərdir. Məsələn, bizə deyir ki, belə bir məsələ verir. Məsələ 1. Deyir ki, azalan, çıxılan və fərqin cəmi 72'dir. Deyir ki, azalanı tapın. Azalanı necə tapırıq? Qaydaya görə azalan, çıxılan və fərqin cəmini 2-yə bölməklə. Yəni 72-ni bölü 2-yə bərabər olur 36. Deməli bizim azalanımız 36-ya bərabərdir. Başqa bir misal. Deyir ki, məsələ 2. Deyir ki, azalan, çıxılan və fərqin cəmini, məsələn, deyir ki, 4-də 1-i 24-dür. Azalanın yarısını tapın. Belə bir məsələ verir. Çətin görünməyinə baxmayın, çox sadə bir məsələdir. Azalan, çıxılan və fərqin cəmi 4-də 1-i 24-dürsə, onda azalan, çıxılan və fərqin cəmi nəyə bərabərdir? 24-ü vurarıq 4-ə, 96-ya. Deməli, azalan, çıxılan və fərqin cəmi 96-dırsa, onda azalan nəyə bərabərdir? Dedik ki, azalan, çıxılan fərqin cəmini azalan 2 mislidir. Onda azalan bərabər olacaq 96-nı bölü 2-yə, 48. Azalan 48 isə azalanın yarısı nəyə bərabərdir? Azalanın yarısı da, bəli, 48-i bölü 2-yə 24. Bunu yazın, qeyd edin özünüzdə, məsələdir. Bunu yazılsa mən silim bunu. Yəqin ki, başa düşdünüz hamı. Yəni bu ikinci qaydamız idi. Elə bir çətin bir şey yoxdur burada. Üçüncü məsələmiz. Belə bir məsələ verir. Deyir ki, azalanın 3 misli 36-ya. 360-a özür istəyirəm. Çıxılanın 4-də 1-i. Çıxılanın 4-də 1-i. 24-ə bərabər olsa, fərqin yarısını tapın.
İndi həll eləyək. Azalan 3 misli 3 satmışdırsa, azalan nəyə bərabər olar? 3 satmış bölə 3. Azalanımız 120-yə bərabər olar. Çıxılanın 4-də 1 24-dürsə, çıxılan nəyə bərabər olacaq? 24 vuraq. 4 bərabərdir 96. Çıxılan deməli oldu 96. Onda fərq nəyə bərabər olur? Fərq bərabər olacaq. Azalandan çıxacaq çıxılanı. Bəli. 120-dən çıxacaq 96-nı. O da bərabər olacaq 24-ə. Onda fərqin yarısı nəyə bərabərdir? Fərqi 2-yə bölmək, yəni 24-ü də bölü 2-yə eləyir 12. Məsələ hamıya aydındır yəqin ki. Bu oldu 4, 5-ci məsələmiz. Belə bir məsələ verir. Deyir ki, fərqlə çıxılanın cəmi 240-dır. Yazın zəhmət olmasa sizdə. Fərqlə çıxılanın cəmi 240-dır. Azalan deyir ki, fərqdən 4 dəfə böyükdür. Bizdən soruşur ki, çıxılan neçədir? İndi baxaq. Fərqlə çıxılan cəmi bizə nə verir? Kim deyə bilər? Bəli. Fərqlə çıxılan cəmi azalan verir bizə. Bəli. Fərqlə çıxılan cəmi 240-dırsa, deməli azalanımız elə 240-dır. Azalan fərqdən 4 dəfə böyükdür. Azalan fərqdən 4 dəfə böyükdürsə, yazırıq 240 bərabərdir. 4 vurulsun fərq. Onda buradan fərq nəyə bərabər olacaq? 240-ı bölərik 4-ə, bəli, fərqimiz olacaq 60. Tapdıq ki, azalanımız 240-dır, fərqimiz də 60-dır. İndi bizdən çıxılan istəyir. Çıxılan necə olacaq? 240-dan, yəni azalandan çıxacaq fərqi. Bərabər olacaq 180. Məqəl ki, çətin bir şey yoxdur burada. Kim başa düşmədisə, buyursun, sual versin, izahını verək təkrar. Gülmürə müəllimə, siz başa düşdünüz? Nailə müəllimə, siz, Əzizə müəllimə, siz, Bəhriyə müəllimə, siz. Hələ ki izləyirsiniz. Çətin, nə, çətin qaldısa buyurun, soruşunu izahını verin. Aha, keçək növbəti sualımıza belə bir 6-cı məsələ. Müxtəlif tipli məsələlərə baxacaq. Deməli, azalan, çıxılan və fərqin cəmi. Deyir ki, 280-dır. 280-dır. Çıxılan deyir ki, çıxılan fərqdən 5 dəfə çoxdur. Üzr istəyirəm, 5 dəfə yox, 3 dəfə. Çıxılan fərqdən 3 dəfə çoxdur. Bizdən soruşur ki, fərqin 3 mislini tapın. Deməli, azalan çıxılan fərq. Bunların cəmi 280-dır. Bizim qaydamıza nə demişdik? Azalan çıxılan fərq. Bunların üçün cəmi bizə nə verirdi? 2 dənə azalan. Çünki çıxılanla fərqin cəmi bizə azalan verirdi. Onda azalanla azalanı da toplayırdıq, eləyirdi 2 dənə azalan. 2 dənə azalan 280-dır. Düzdür də 280. Onda burada azalan nəyə bərabər olurdu? 280-ı bölürdü 2-yə, azalan deməli 140 imiş. Bəli. Azalan 140-dır. İndi sonra deyir ki, çıxılan fərqdən 3 dəfə böyükdür. Deyir ki, çıxılan
Fərqdən 3 dəfə böyükdür. Deməli, onda fərq olsun 2 qız. Çıxılan bundan 3 dəfə böyükdür. Olacaq 3 qız. Bizim qaydamıza görə düsturumuz necə idi? Azalan, çıxılsın, çıxılan bərabərdir fərq. Azalanın əvəzinə yazdıq 140. Çıxılsın, çıxılan əvəzinə 3 qız. Bərabərdir fərq 2 qız. İndi buradan x-i tapmaq olar? Bəli. 140 bərabərdir. Bu 3 x-i keçirdirik bu tərəfə. Olur 4-ü qısa. Buradan da x bərabərdir 35. Bu x bərabərdir 35 nədir? Bizim fərqimizdir. Bizdən də deyir ki, fərqin 3 misli. Fərqin 3 misli ilə çıxılan deməkdir. Yəni çıxılan soruşur bizdən. 3-ü də vururuq 35-ə. Bərabər olur 105. Deməli, bizim çıxılanımız 105 imiş. Bəli, azalan oldu 140, çıxılan oldu 105, fərq oldu 35. Buyurun, indi bu testimizə aid kimin sualı varsa soruşa bilərsiniz. Bəli, fərqin 3 misli çıxılan deməkdir. Çünki baxın, burada demişdi axı, çıxılan fərqdən 3 dəfə böyükdür. Bəli. Bunu qeyd edeyim, bu məsələni yazın özünüzdə. Bitirəndə deyin, ekran görüntüsünü silin. Yəni, burada biz ikinci qayda demişdik də. Azalan çıxılan fərqin cəmi azalanın 2 mislinə bərabərdir. Əvvəlcə buradan azalanı tapdıq. Sonra məsələnin şərtində deyirdi ki, çıxılan fərqdən 3 dəfə böyükdür. Ona görə 3 dəfə böyüksə birini x götürürük, digərini 3 x götürürük. Və tənliyimizi qururuq. Tənlik quranda da azalan çıxılan fərq verilən qiymətlərini yerinə yazırıq və oradan x-i tapırıq. Və salam. Yəni elə qəliz bir şey yoxdur burada. Silə bilərəm bunu? Keçək növbəti sualımıza, qaydamıza. İndi növbəti qaydamızdan tanış olaq. Üçüncü qayda. A minus B bərabərdir C. Bu, bizim dedik ki, çıxma əməlinin ümumi ifadəsidir. Burada dedik ki, A azalandı, B çıxılandı, C fərqdir. İndi azalanı biz dəyişmirik. Azalanı dəyişmədən çıxılanı neçəsə vahid artırsaq, deyir, fərq necə dəyişər. Yadınızda qalsın. Çıxılan artanda fərq azalır. Çıxılan azalarsa fərq də həmin vahid qədər artır. Yəni, məsələn, çıxılanımız 5 vahid artsa, fərq onda 5 vahid azalacaq. Əgər çıxılanımız tutalım ki, 15 vahid azalsa, fərqimiz onda 15 vahid artacaq. Niyə belə olur? İndi misal üzərində mən sizə göstərəcəm. Əvvəlcə gəlin düstur üzərində tətbiq eləyək. A minus B bərabərdir C. Bu bizim ifadəmizdir. İndi azalanla bizim işimiz yoxdur. Azalan olduğu kimi qalır. Deyək ki, çıxılanımızı 15 vahid artıraq. Çıxılan B idi da. B-nin əvəzinə 15 vahid üstə gəldik. Bərabərdir. İndi mötərizəni açaq, sadələşdirək. Nə alınacaq? A minus B minus 15. Bərabərdir. A minus B-nin əvəzinə nə yazırıq? C. Bərabərdir. C minus 15. Yəni, C bizim fərqimiz. Görsünüz, fərqdən 15 çıxıb. Yəni, fərq 15 vahid. Fərq 15 vahid azalar. Gördünüz, çıxılanımızı 15 vahid, çıxılan 15 vahid artmışdı. Çıxılan 15 vahid artmışdı. Fərqimiz deməli 15 vahid azaldı. Düsturə əsasən bunu göstərdik. İndi gəlin bunu praktik yolla da göstərim mən sizə. Çıxma əməlinə aid bir misal yazaq. Məsəl üçün yazaq 250 çıxılsın 100 bərabərdir 150. İstənilən misalı yaza bilərsiniz. Çıxma əməlinə aid. 250 bizim azalanımızdır. Bununla bizim işimiz yoxdur. Bu olduğu kimi qalır yerində. Çıxılsın. Çıxılanımızı deyir 15 vahid artıraq. Çıxılanımız neçə idi bizə? 100-dür. 15 vahid artırsaq nə olacaq? 107 olacaq, 115. Bərabərdir. 250-dən 115 çıxanda olur 135.
İndi baxın fərqlərə. Əvvəlcə 150 idi, sonra olub 135. Görürsünüz, nə qədər dəyişib? 15 vahid azalıb da 150-dən çıxırsınız 135-i bərabərdir. Görünür ki, buradan 15 vahid azalır. 15 vahid azaldı. Yəni, hər iki halda görürsünüz, həm praktik yolunun, həm də düsturundan da gördük ki, 15 vahid azaldı. Buyurun, sual var mı? Və yaxud da desə ki, məsəl üçün, çıxılanı 12 vahid azaldın. Yenə bir misal yazaq, məsəl üçün, bəli, məsələn, misal yazaq, 130 çıxılsın 60, bərabərdir 70. Azalanımız olduğu kimi qalır, bundan işimiz yoxdur, çıxılsın. Çıxılanımız 60 idi, 12 vahid də bunu azaldırıq. Çıxılanı 12 vahid azaldırıq, bərabərdir. Nə alınacaq? 130 çıxılsın, 60-dan 12 çıxdı, 48. 130-dan 48 çıxanda olacaq 82. İndi baxın, əvvəl fərqimiz 70 idi, olub 82. Görürsünüz, 12 vahid artıb. Çıxılan deməli 12 vahid azaldısa, fərq 12 vahid artar. Bu bir qaydadır, bunu yadda saxlayın. Keçək növbəti qaydamıza. İndi çıxılanla bizim işimiz yoxdur. Azalan əgər artsa, fərq də həmin vahid qədər artır. Bəli, azalan əgər azalsa, neçəsə vahid, fərq də həmin vahid qədər azalır. Yəni, azalanla fərq bir-birindən eynidir. Azalan artsa, fərq artacaq, azalan azalsa, fərq azalacaq. Yəni, məsələn, azalan deyək ki, 15 vahid artdı. Onda fərqimiz də mütləq şəkildə 15 vahid artacaq. Məsələn, bir dənə misal göstərək ki, görə həqiqətən düzdür mü? 120 çıxılsın 80 bərabərdir. Belə bir misal. Burada azalanımız bizim 120-dir. 120-ni 15 vahid gəlin artıraq. Çıxılsın 80. Bərabər 120-ni 15 gəlir. Eləyə 135. Çıxılsın 80. Bərabərdir 55-ə. Fikir verirsiniz, əvvəl fərqimiz 40 idi, sonra oldu 55. Nə qədər dəyişib? 55 çıxılsın 40. Görürsünüz, 15 vahid artdı. Sual var, hörmətli müəllimlər. İndi keçək həm azalanın, həm də çıxılanın dəyişməsinə. Məsələn, belə bir sual deyir ki, azalan 4 vahid artdı, çıxılan 11 vahid azaldı. Onda görə fərqimiz necə dəyişəcək? Fərq necə dəyişəcək? Bunu belə də eləmək olar. Azalanımız 4 vahid artıb, çıxılan 11 vahid azalıb. Gəlin, bunu ən yaxşısı misal üzərində tətbiq eləyək, onda daha rahat başa düşəcəyik. Məsələn, bir dənə misal yazan, 120 çıxılsın 80, bərabərdir 40. Azalanımızı 4 vahid artıraq. 120-də olacaq 124, çıxılsın. Çıxılanımız 80 idi, 11 vahid azaldı. 80-də 11 çıxan nə qalır? 69. İndi 124-dən 69 çıxanda kim deyər, neçə qalır? 55. Əvvəl baxın, fərqimiz 40 idi. Sonra oldu 55. Necə dəyişdi fərq? Ə 55 çıxılsın 40, bərabərdir. 15 vahid artar. Bu sualı yazın. Keçək başqa suala. Məsələn, deyir ki, azalanı 12 vahid azaldın, çıxılanı da 17 vahid azaldın. Fərq deyir, necə dəyişər? Deməli, bir dənə misal yazaq, 120 çıxılsın
70 bərabərdir 50. Misal üzərində ona görə yazıram ki, ən rahat bu cür yadda saxlamaq olur. Azalanımız 120 idi. 12% azalsaq nə olacaq? 108 çıxsın. Çıxılan 70 idi. Bunu da 17% azaltsaq olacaq 53. 108-dən 53 çıxanda nə qalır? 55. Əvvəlcə fərq 50 idi, sonra oldu 55. Görürsünüz? 5 vahid deməli artdı. Baxmayaraq ki, həm azalan, həm də çıxılan görürsünüz, hər ikisi azalmışdı. Biri 12 vahid azalmışdı, biri 17 vahid azalmışdı. Amma bizim fərqimiz görürsünüz, 5 vahid artdı. Və yaxud da başqa bir sual. Azalan 14 vahid artır, çıxılan 17 vahid artır. Fərq necə dəyişər? Məsələn, yenə misal yazaq, 110 çıxılsın 40, bərabərdir 70-ə. Azalanımız 110-dur. 14 vahid artırsaq olacaq 124. Çıxılan 40-da 17 vahid artırsaq olacaq 57. Bərabər 124-dən 57 çıxanda qalır 67. Fikir verin, əvvəl fərq 70 idi, sonra olub 67. Cəmi 3 vahid azalıb. 77 olub 67. 3 vahid azalar. Buyurun, hörmətli müəllimlər, sual var. Qeyd edeyim bu məsələmizi də. Sual yoxdursa, dərsimizin birinci səsi bu qədər.